Nurəddin də dənə ay laçın, qaydan mən sənə, sənə ay laçın. Allah o günü bizə qismət eləsin, o gözəl torpaqlarımızda qeyd edək. Çox sağ olun. Çox gözəl, çox bəyənildi. Allah zəhəli səhəl eləsin. Osman yoldaşı rəis eləməli. Həm də səhəl günlərdə soylamaz. Vəh, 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 vəh. Qol qaldın, oynayla, şeydi qaldın, qol qaldın, bəh, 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 sən məclisi, bəh, bəh. Şirin gelsin. O şirinliği de hem özümüzden, özümüzden aslında yaratmak. Onu da çalışıp az olsa yaratacağız. Bu günler bizim Gember kardeşim, büyük kardeşim Mehmet burada eləşirdi. Mehmet oturan stolda Ahmetov Qabil eləşirdi, Əjdər eləşirdi, Mamoğlu Fəxri eləşirdi. Ad bari demirəm, Oğuz Tolu, Əjdər. Sən o tərəfdən, Məhəmməd də bu tərəfdən, sizin sağlığınıza, sizin stolu dəvət edirəm. Bugün gözəl
arzularınızla gəlin sözlərinizi deyin. Dünəndən toyunuz gedir. Hay maşallah. Sən başda olmaqla Əhmədov, Qabil, Əjdər, Fəxri Yevlaqlı, Mamoğlu, siz dolu hamınızı da dəvət edəm. Bir gözəl musiqi ilə qonaqlarınızı qarşılayaq. Hoş gelmişsiniz. Yəqin ki, dönəndə mənəmə, öz arzularını dediyim, sözünü dediniz. Yox, yox, bir də deyək, bir də söz sizindir. Yəni, bu genişliyi yaratmışıq ki, dönəndəki yarımışlarımızı düzəldək, qədər. Ön hamı gəlsin, bir dəşsin, onu sırf edin. O stolda genə kimsə qaldı, əcdər, üzmən. Temur. Temur. Mən stolun hamısını dəvətəm, da buradan görə bilmirəm. Səndən başlayaq, qardaş. Dəmər qardaşımızın güzəl göndüyü təbrikindir, qardaş. Bütün gələn qonaqlarımızın hamısına xoş gəldin deyirəm. Allah bütün subaylarımızın hamısına bax, belə şəhərlər qismət eləsin. Biz də onların xeyrçində məsləhət edirik. Təbrik edirəm. Çox əcəsəm, gördüm Allah. Allah Allah gözəl. Allah səni sağlasın. Tərif. Qarman ustası, bir gözəl mahnı gəlir. Vəh, vəh. Oh, my God.
okumaya danışmıştık, oynamaya danışmamıştık. Ama dünenlerin burada bir güzel mayınımız var idi. Böyle burada tanış olduk, Allah canını sağ eylesin. Orada ikimiz oturmuştuk. Bir moment yarandı, gördüm bu mənə əlinin qayıtdı ki, mənim belə maşallah oynamağına yola verirsən, et oyu. Belə onun bir sifətinə bir baxdım, heç nə demədim. Yəni təbii ki, mən üzr istəyirəm, biraz təbiətim ağır bir insanam mən. Yəni dostlarla bir yerdə olanda təbii ki, o aid deyil, amma efirdə zanda belə həmişə mən xalqımız belə biraz, nə tərdərlər, üzr istəyirəm, o təbiətim biraz mənim belə ağırdır, yəni amma düğünlərim burada o qədər dünən də büyündə ürəyim açılıb ki elə bir mənim öz balamın xeyir işidir, Qəmbər də oradan da qabiliyyətli bir insandır, Allah onun canını sağırsın, yəni oxumaq da, oynamaq da elə bizim xalqımıza məxsusdur, Allah canını sağırsın qardaş, bir də Allah səni sevindirsin həmişə, Allah mübarək eləsin, bir alqış gəlsin. Əz qonaqlar, Cabir sizin üçün deyirəm. Yəni Cabir mənim dedi ki, yadıma bir hadisə düşdü olmuşdu olan. Cabir mənim dedi ki, dünənləri o oğlan mənə dedi ki, oynamaqla dolu yola verirsən. 1988-ci ildə əskərdən çıxan vaxtlarımızdır, burada Omskda. O vaxtda sotu və telefon zadı yox idi. Hər yerə afişə yazdılar ki, Allah Pugaçova gəlir. Allah Pugaçova özdə Krasna Zvezdada futbol olan yerdə, yəni yay vaxtı idi. Sözümü nəyə gətirəm Cavid müəllim? Oğlan sözünə görə. Hamımız yıldıq getdi ora. Oşum orada. Studiya, Kalyanov, hamısı oxudu. Allah Pugaçova iki dənə mahnı oxudu. Cavid müəllim, sizin pürsüzsəz bəs eləyirik. Oynamaq lazımdır. Sizin də özünüz burada olmaq bəs eləyir. Yəni, nədir əsində başa sözümü? Sağ olun. Təbii ki, bu bir zarafat idi. Sonra bir... O məqamın qızışan vaxtı idi, bir buna arada dedim ki, qardaş dur gedək oynayaq da, mən də başladım bununla şey tutmağa da. Bu da belə dedi, yox ey valla müəllim, mən oynaya bilmirəm axı. Dedim, ay sağ ol, elə bilsək oynamaq asandır.
Sen